yaşayan bütün Azərbaycanlılar 2021-ci ilə qalib və ərazi bütövlüyünü təmin etmiş bir ölkənin vətəndaşları kimi girdilər və yaşadıqları ölkədə artıq missiyaları dəyişdi. 44 günlük vətən müharibəsində bizim həm diplomatiyamız, həm əskərimiz, həm də dünyada yaşayan Azərbaycanlılarımız qalib oldu. Çünki hər kəs öz cəbhəsində savaşdı. 44 günlük vətən müharibəmizdə bütün dünya Azərbaycanlıları bir yumruq altında birləşdilər. 2021-ci ilin xaricdəki səfirlərlə ilk real intervyusuna xoş gəlmisiniz. Bugün biz Niderland Krallığında Azərbaycan Respublikasının səlahiyyətli və fövqəladə səfiri Fikrət Axundovla söhbət edəcəyik. Salam, xoş gördük Fikrət müəllim. Salam, xoş gördük. Artıq qalib bir ölkənin xaricdəki səlahiyyətli səfirisiniz. Fərq hiss olunur yəqin ki, necə idi bu müddət müharibədən əvvəl və müharibədən sonra? Həqiqətən də biz fərqi hiss edirik burada. Xaricdə olmamıza baxmayaraq, bütün 44 günü biz eyni burada yaşadıq bizim Azərbaycan icmasıyla birgə və biz artıq özümüzü daha qüvvətli, daha da başı uca burada hiss edirik və ümid edirəm ki, bu daimi olacaq. Niderland-Azərbaycan münasibətləri 44 günlük vətən müharibəmiz dövründə necə görünürdü? Niderland-Azərbaycan münasibətləri dedikdə biz gələ ayıraq rəsmi dövlətin, hökumətin mövqeyi və parlamentin mövqeyi. Təbii ki, parlamentin mövqeyi bu məlumdur, bir qədər fərqlidir, amma rəsmi hökumət bu 44 gün ərzində Azərbaycan əleyhinə hər hansı bir ziyan verici bir bəyanat verməmişdir. Əksinə, parlamentdə müzakirələr zamanı Niderlandın Xarici İşlər Naziri bir qədər tarazlaşdırılmış, balanslı bir siyasət nümayiş etdirdi və parlamentdə bu bəli, debatlara səbəb oldu, bir qədər təzyiqi biz hiss etdik. Amma rəsmi olaraq hər hansı bir Azərbaycan əleyhinə Niderland hökuməti tərəfindən hər hansı bir qərar qəbul olunmamışdır. Bilərik ki, Niderland parlamentində bu müddət ərzində Azərbaycana qarşı haqsız mövqeylər səsləndi. Sanksiyaların olunması istənildi. Sizcə burada, yəni Niderland parlamentində Azərbaycana qarşı bu qeyri-adekvat mövqe nə ilə əlaqədardır? Bunun bir neçə səbəbi var. İlk növbədə bildiyiniz kimi Avropanın bir çox ölkələrində və xüsusilə Fransada, Benelux ölkələrində İslamofobiya, türkofobiya meyilləri çox yüksəkdir. Bu ilk növbədə buradan qaynaqlanır. İkinci məsələ bildiyiniz kimi yaxın günlərdə Niderlandda parlament seçkiləri keçiriləcək. Bu da bir tərəfdən populist, səs qazanmaq istəyən xristiyan təmayüllü partiyaların bir seçki kampaniyasıdır. Və təbii ki, eyni zamanda ermənilərin də erməni lobbisində burada təbliğat apardığını istisna etmək olmaz. Bu üç səbəb. Üç səbəbdən irəli gəlir Niderland parlamentinin belə mövqeyi. Lakin bunlar sadəcə olaraq bir qətnamədir. Bu, hökumət tərəfindən icraya qəbulu mütləq deyir. Amma eyni zamanda biz Niderland parlamentinin artıq mövqeyini bilirik və ümid edirik ki, növbəti seçiləcək parlamentdə bu kimi qətnamələr artıq olmayacaq. Azərbaycan icması, Niderlandda fəaliyyət göstərən Azərbaycan icması və diaspora təşkilatları bu 44 günlük vətən müharibəmiz dövründə necə fəaliyyət göstərdilər? Siz bir səfir olaraq necə qiymətləndirirsiniz? Hər bir yerdə olduğu kimi, eyni zamanda Niderlandda da Azərbaycan diaspora fəaliyyət göstərir, müxtəlif təşkilatlar var və çox bir sevindirici haldır ki, burada yaşayan Azərbaycanlılar milliyyətindən, siyasi mənsubluğundan fərqli olaraq bir çox tədbirlərdə iştirak etmişlər, Azərbaycanın haqq səsini çatdırmışlar və eyni zamanda səfirlik önündə, siz xatırlayırsınız, burada nümayişlər olanda səfirin müdafiəsinə, Azərbaycan marallarının müdafiəsinə çıxmışlar. Təbii ki,
icmanın, Azərbaycan icmasının fəaliyyətini mən yüksək qiymətləndirirəm, amma daha geniş, daha geniş şəkildə, geniş səpkidə işləməsini istərdim. Yerli əhalilə, digər milli azlıqlarla, siyasi partiyalarla, parlamentlə. Az öncə qeyd etdiyiniz kimi, Niderlandda yenidən seçkilər olacaq. Artıq geri sayım başlayıb bir neçə gündən sonra bu baş verəcək və həm yeni hakimiyyət seçiləcək, həm parlament formalaşacaq. Sizcə bundan sonraki dövrdə həm burada yaşayan azərbaycanlılar, Azərbaycan icması, Azərbaycan diasporası yeni hökumətlə, yeni partiyalarla, yeni deputatlarla necə işləməliyik ki, bir daha bizə qarşı bu qeyri-adekvat mövqe, bu yalan, bu qərəzli mövqe bir daha təkrarlanmasın? Əslində, biz bu siyasi partiyalarla daim işləməliyik. Yəni, yeni hökumətdən, yeni parlamentdən asılı olmayaraq, siyasi partiyalarla, siyasi fəallarla kontakt qurmalıyıq. Mən istərdim ki, burada yaşayan azərbaycanlılar, xüsusən gənclər, burada doğulmuş, artıq ikinci və yaxud üçüncü nəsil burada böyüyür, onlar daha fəal olsunlar. Bir qədər yəqin ki, metodları dəyişmək lazımdır. Azərbaycan icması, Avropada yaşayan Azərbaycan icması artıq asimilyasiya təhlükəsinə üzləşmir. Yəni, burada formalaşıb, ana dilini qoruyub, saxlayıb, şənbə məktəbləri fəaliyyət göstərir, kontaktlar var. Amma eyni zamanda burada yaşayan Azərbaycanlar daha da gəl kontaktlarını genişləndirsinlər. Bu, ölkədə yaşayan digər milli azlıqlarla kontaktlar qurmalıdır, yerli əhalilə kontaktlar qurmalıdır, ictimai səviyyədə, siyasi səviyyədə. Və burada bizim təhsil almış gənclərimiz var, savadlı gənclərimiz var, hansı ki siyasi partiyalarla kontaktlar artıq qurublar. Onlardan biz səmərəli istifadə etməliyik. Mənə elə gəlir ki, növbəti seçiləcək parlamentla biz artıq daha sıx, daha yaxından və Azərbaycanın haqq səsini daha geniş kütləyə çatdırmalıyıq. Təkcə Niderlandda yox, ümumiyyətlə Avropa ölkələrində bunu biz 44 günlük müharibəmiz dövründə müşahidə etdik. Çünki bizim haqqımızda yazmaq istəyən jurnalistlərə qarşı da qərəzli mövqelər oldu. Bununla bağlı fikirlərinizi istəyirəm bildirəsiniz. Təbii ki, bu yaxşı bir hal deyil. Ümumiyyətlə, Avropada ədalət tərəfində olan, ədaləti təbliğ edən dövlətlərdə bu kimi təhdidlər yol verilməzdir. Mən qeyd etməliyim ki, vətən müharibəsi dövründə eyni zamanda səfirlik də, Azərbaycan səfirlik təhdidlər, telefon vasitəsilə, məktublar vasitəsilə təhdidlər almış və biz bu barədə öz etirazımızı bildirmişik Xarici İşlər Nazirliyinə və digər hüquq mühafizə orqanlara məlumat vermişik. Əfsuslar olsun ki, ölkədə bir qədər söz azadlığı və təhdidlə olan fərq yolmuşdur, yoxdur. Biz Xarici İşlər Nazirliyinə müraciət etmişik və demişik ki, belə bir mövqe var, belə bir çıxışlar var. Lakin Xarici İşlər Nazirliyi də bizə bildirib ki, bəli, biz bunu araşdırırıq, sizə məlumat verəcəyik, amma bugünə qədər bir məlumat yoxdur. O ki, qaldı Türk əsilli millət vəkili Tunahan Kuzuya, bəli, Tunahan Kuzu parlamentdə olan yeganə bir partiyadır, Dənq partiyası, hansı ki, Azərbaycanın haqq səsini çatdırır. Təbii ki, bu erməni lobbisinin və onların parlamentdə olan insanlarına, şəxslərinə, yaxınlarına mane yaradır və bu baxımdan onlar təhdid formasına keçmişlər. Bu yeni deyil, yəni erməni lobbisi tək Niderlandda deyil, bir çox ölkədə təhdid formasını istifadə edir. Mən hesab edirəm ki, bu qəbul olunmazdır, bu yol verilməzdir və bu kimi təhdidlər barədə dərhal hüquq mühafizə orqanlarına məlumat vermək lazımdır. Ermənilərə qarşı burada fərqli münasibət var. Məsələn, bizə miting üçün bir saat icazə veriləndə ermənilərə miting üçün bizim səfirliyin önündə 7 saatlıq bir icazə verilmişdi Tovuz hadisələri zamanı. Düzdür, biz həmin vaxt onları Niderland polisinin köməyi ilə səfirliyimizin önündən atlarla və itlərlə qovduq. Əvvəlcə burada başladı o qovma prosesi, daha sonra Qarabağda davam elədi. Amma bütün bunlara baxmayaraq, biz bu ikili standartın zaman-zaman şahidi olduq. Yəni, Tovuz hadisələrindən başlayaraq bizim müharibəmiz dövründə də bunu gördük. Sizcə bu nə ilə əlaqəlidir? Məsələn, ermənilərə niyə belə fərqli münasibət var Niderlandda?
Bəli, nəticə olaraq biz qalib gəldik, düz buyurursunuz. Burada ilk olaraq iyul ayında burada 7 saatlik nümayiş icazə verildi. Biz daha sonra səfirlik Niderlandın Xarici İşlər Nazirinin protokol idarəsindən əlaqə yaratdı və öz qəti etirazımızı bildirdik. Və ona nail olduq ki, bu nümayiş 7 saatdan 2 saata endirildi və ermənilər belə bir çox pis vəziyyətə düşdülər. Burada qeyd etdiyiniz kimi onları atlı polis itlərlə qovdular və hətta daha sonra onlar öz etirazını bildirdilər ki, Niderland polisi çox kobud davrandı onlarla. Bunun səbəbi odur ki, ilk növbədə burada şəhər hökumətində də eyni zamanda siz dediyiniz kimi diskriminasiya var və Niderlandda ümumiyyətlə Avropada, Avropa ölkələrində belə bir anlayış formalaşıb ki, döyülən, məzlum, yazıq bir millətin, bir xalqın tərəfində olaq. Və ermənilər əsrlər boyu bu obrazı çox gözəl oynayıblar. Lakin bu son 44 gün ərzində Azərbaycan bunu tam ifşa etdi. Yəni bu Ermənistanın işğalçı siyasətini bir daha bütün dünyaya sübut etdi. Təbii ki, Niderlandda da biz baxsaq, əgər biz mətbuatı baxsaq, ilk günlərdə Niderland mətbuatı münaqişənin, müharibənin ilk günündə F-16 qırıcıların müharibədə iştirak etdiyi, daha sonra Suriyadan, İraqdan güya 2000-3000 muzlunun Azərbaycan dəvət edildiyi, daha sonra insan haqlarının pozulduğu, dağıntıların olduğu, Şuşada güya erməni kilisəsinin dağıdıldı. Hamısı bunlar boşa çıxdır. Yəni, təbii ki, səfirlik və eyni zamanda burada yaşayan Azərbaycanlılar biz çox birgə, yaxşı bir iş apardıq. Bütün mətbu orqanlarına məlumat yaydıq, konferanslar keçirdik. Burada yaşayan Niderlandların imkanlarından istifadə etdik. Qazetlərə, jurnallara məlumatlar ötürdük, dövlət təşkilatlarına, parlamentə və bu bir qədər bu yalan təbliğatın qarşısını aldı. Müqayisə üçün biz qeyd edək ki, burada yerli əhali Azərbaycana qarşı hər hansı bir nifrət yaxud ikili standart yoxdur. Yəni, sadə Niderlandda yaşayan vətəndaş Azərbaycan haqqında bəlkə deyək, müsbət xarakterli məlumatı var. Sadəcə olaraq, dediyim kimi, bir sıra populist, növbəti parlament seçkilərini yer almaq istəyən partiyalar Azərbaycan əleyhinə, ümumiyyətlə, İslam dininin əleyhinə təbliğat aparır və bu cəmiyyətdə bir qədər tərəddüd edən və yaxud hansı bir başqa mövqedə olan şəxslərin səsini almaq istəyirlər. 44 günlük vətən müharibəmiz dövründə Niderland mediası necə idi, necə görünürdü? Olanları obyektiv şəkildə göstərə bilirdimi, göstərirdimi və yaxud da göstərmirdisə, bunun üçün nələr edildi? Yenə dediyim ki, Niderland mediası əfsuslar olsun. Aparıcı qəzetlər, Telegraf kimi qəzetlər, Volkskrant kimi qəzetlər, ən çox oxunan qəzetlər. İlk günlər, bəlkə bir ilk həftə, 10 gün Azərbaycan haqqında qərəzli, bir tərəfli, yoxlanılmamış məlumatlar yayılırlar. Səfirlik olaraq birbaşa biz özümüz etiraz bildirdik, həmin redaksiyla əlaqə saxladıq. Eyni zamanda burada yaşayan bizim Azərbaycanlılar parakəndə şəkildə, cəmiyyət şəkildə qəzetlərə müraciət etdilər. Və biz buna nail olduq ki, qəzetlər bizə də söz verdilər. Bizim orada da məqaləmiz çıxdı, biz öz mövqeyimizi bildirdik. Və yanlış məlumatdan o qəzetləri yayındırdıq. Və qeyd etmək istəyirik ki, daha sonra qəzetlər daha balanslı, daha ədalətli məlumat yayırlar. Amma ilk dövrdə yanlış məlumat bu müharibəni, bu konflikti Xristiyan-İslam dünyasının müharibəsi kimi qələmə verirlər. Biz buna qəti etirazımızı bildirdik və izah etdik ki, bu heç bir dini, etniki zəmində olan konflikt deyil. Bu sadəcə olaraq Ermənistanın Azərbaycana qarşı ərazi iddiasıdır. Hazırki dövrdə Niderland mətbuatı bu konflikt barədə, yəni artıq keçmişdə qalmış münaqişə haqqında obyektiv məlumat yazır və hətta Volkskrant qəzetində bildiyiniz kimi
Oranın jurnalisti Azərbaycanı ziyaret etmiş, Ağdam'da olmuş, Naftalan şəhərinə getmiş, bir çox dağıntıların şeklini çekmiş ve reportaj yaymış. Ve biz daha sonra burada yaşayan yerli cemaatla görüşler zamanı onlar bize etiraf ettiler ki, bəli, biz gazetelerde okumuşuq, bizim bu kadar da məlumatımız yok idi ki, həqiqətən də Azərbaycanda Ağdam kimi, yani Qafqazın Hiroşiması kimi bir şehir var. Biz o mətbuatdan bildik. Bəs həmin vaxt Azərbaycana getmək üçün səfirliyimizə müraciət edən xarici jurnalistlər oldu mu? Bəli. Yəni qeyd etdiyim ki, Volkskran qəzetinin jurnalisti, biz etiraz bildirdik. Yəni bildiyiniz kimi Volkskran qəzeti belə deyək, daha çox Azərbaycan əleyhinə yazırdı. Yəni daha çox erməni tərəfinin mövqeyini dəstəkləyirdi. Və biz dəfələrlə, səfirlik dəfələrlə o qəzetə etiraz bildirdik. Yazılı şəkildə ki, sizin yaydığınız məlumatlar qeyri-obyektivdir, həqiqəti əks etdirmir. Və daha sonra jurnalist bizlə əlaqə saxladı, bir fotoreportörlə birgə və Azərbaycana baxmayaq ki, koronavirus dövründə və dedi ki, həqiqətən elədir. Biz sizin məktublarınızı almışıq. Bəli, Niderlandda, cəmiyyətdə Azərbaycan haqqında düzgün məlumat yayılmır və biz Azərbaycanı ziyaret etmək istəyirik. Təbii ki, biz onlara belə bir şərait yaratdıq, Azərbaycanlılar qəbul olundular və işğal olmuş ərazilərə aparıldılar və təbii ki, özləri gördülər, oradakı vəziyyəti gördülər. Gələcəkdə də bizim belə layihələrimiz var. Biz jurnalistləri, media işçilərini, kino jurnalistləri Azərbaycana dəvət etməyə hazırıq və bunun üzərində çalışırıq. Artıq yenidən Qarabağ Azərbaycanındır. Bugünə qədər fərqli missiyamız var idi. Qarabağa azadlıq istəyirdik, ərazi bütövlüyümüzün bərpasını tələb edirdik, ədalət istəyirdik və bunun üçün çalışırdı burada yaşayan Azərbaycanlılar, diaspora təşkilatları, Azərbaycan icması. Ancaq artıq hər şey dəyişdi. Yuxu kimi 44 günlük müharibədən sonra ərazi bütövlüyümüzü təmin etdik. Qarabağ Azərbaycandır, qürurla bunu deyə bilirik və missiyamız da dəyişdi. Daha fərqli bir səmtə fokuslanmalıyıq, Qarabağın rifahına. Bundan sonraki fəaliyyətimizi sizcə necə qurmalıyıq? Müharibə dövründə olduğu kimi yenə də Azərbaycan xalqı dövlətlə birgə, hökumətlə birgə bu layihəyə imza atacaq və buna qalib olur, qalib gələcək. Bildiyiniz kimi, dövlət başçısı qeyd etdiyi kimi bir çox dövlətlər artıq bizə müraciət edir və müxtəlif layihələrdə iştirak etmək istəyir və qeyd olunmuşdur ki, bizim haqq səsimizi dəstəkləyən ölkələr ilk növbədə o layihələrdə iştirak edəcək. Azərbaycan hər bir ölkələ, eyni zamanda Niderland əməkdaşlığa açıqdır və hazırdır. Lakin bu, Niderland hökumətinin mövqeyinə asılıdır. Gələcək bizim əməkdaşlığımız. Yəni, yenidən biz qayıtsaq bizim söhbətin əvvəlinə, Niderland hökuməti parlamentdən fərqli olaraq Azərbaycan əleyhinə hər hansı bir zərər verici bir bəyanat vermib. Lakin eyni zamanda Azərbaycanın dəstəklənməsi haqqında da biz bəyanat eşitməmişik. Nə şifahi, nə yazılı. Neytral qalmış, bir qədər müşahidə etmiş. Təbii parlamentdə o hərbi əsirlərlə Ermənistanın uydurulmuş 62 nəfər haqqında qaldırmış məsələlə bağlı Niderlandın hökumətinin rəsmi nümayəndəsi, Xarici İşlər Naziri açıq bəyan etmişdi ki, bu qarşılıqlıdır. Eyni tərəfdən, Azərbaycan tərəfindən də belə bir iddialar var. Yəni, bu araşdırılmalıdır və daha sonra hər hansı bir qərar qəbul olunmalıdır. Təbii ki, bu təşəbbüslə bu məsələ erməni lobisi tərəfindən, parlamentda Xarici Əlaqələr Komitəsinin sədr müavini, Ermənistan, Niderland qeyri-formal dostluq qrupunun həmsədri tərəfindən irəli sürülmüş. Ümumiyyətlə, onun tərəfindən 7 qətnamə Azərbaycan əleyhinə irəli sürülmüş, yəni layihəsi irəli sürülmüş. Dediyim kimi, biz Niderland hökumətinin mövqeyini bugünə qədər də eşitməmişik, rəsmi mövqeyini bilmirik və biz o mövqeyi eşitmək istərdik. Bu Niderlanddan asılı olacaq. Biz hər bir dövlət
dövlətlə, istər Avropa, istər Asiya dövlətlə bərabər şəkildə əməkdaşlıq etməyə hazırıq. Fikir mənim, 2020-ci il bütün bəşəriyyət üçün çox ağır bir il oldu. Pandemiya özü ilə bərabər həm sağlıq problemləri gətirdi, həm də çox böyük iqtisadi problemlər yaşandı. Təkcə Niderlandda yox, bütün dünyada bu belə oldu. 2021-ci il isə peyvənd ilidir dünya üçün, bəşəriyyət üçün. Bu bəladan qurtulmanın yeganə yolu kimi görünən peyvəndlər və peyvənd ilidir. Necə qiymətləndirirsiniz hazırda Niderlandın durumunu? Yəqin ki, siz də mətbuatı izləyirsiniz, biz də gündəlik mətbuatı monitoring edirik, baxırıq. Artıq ölkədə koronavirus pandemiyasının üçüncü dalğasının gəlməsinin təhlükəsi var. Təqribən həftə ərzində müxtəlif rəqəmlərə əsasən orta hesabla 30 mindən çox insan yoluxmuşdur. Ölüm sayıları da yüksəkdir. Yəni, nəzərə alsaq ki, Niderland bir qədər digər Avropa ölkələrinə fərqli olaraq bir qədər gec peyvənd aksiyasına qoşulub 6 yanvar tarixdən etibarən bir çox ölkələr hələ keçən il 2020-ci ildən. Bu proses gedir, amma bildiyiniz kimi ölkədə narazılıq da mövcuddur. Yəni, bir çox şirkətlər, müəssisələr var. Bəli, və əgər xatırlayırsınız ki, bir təqribən 3-4 həftə bundan öncə Niderlandda müxtəlif şəhərlərində nümayişlər oldu, etiraz oldu, polislə toqquşmalar oldu və hətta komendant saatı tətbiq olundu. Bugünə qədər də bu davam edir. Koronavirusla bağlı vəziyyət yəni məqbuldur, ortadır. Təşəkkür edirəm Fikrət müəllim. Maraqlı söhbət üçün minnətdaram. Çox sağ olun, mən minnətdaram. Bundan sonra Qarabağın dirçəlişi naminə görüləcək səmərəli işlərdə görüşmək ümidi ilə. Hələlik.